Ben üzümü buradan Zakir Hasanova tutup deyirəm, Zakir Hasanov, yadınızdadır mı ben size dəfələrlə deyirdim ki, ermənilər səngər qaza qaza gəlir. Ancaq siz ona reaksiya vermədiniz. Bax, indi həmin səngərlərdir ki, bizim ordumuzu pis hala salır. Bunun vaxtında qarşısı niyə alınmırdı? Nəsə, hər şeyə belə səhlənkar yaranışırsınız. İndi Zakir Həsənov, bu bizim əlimizə düşən ən böyük bir şansdır. Ateşkəsdən istifadə edən ermənilər qəfildən bizim ərazimizə soxuldu. Bundan gözəl şans mı olar? Cəbhə boyu dayanmadan müharibə getməlidir. Əgər bu Ağdamdaca bu söhbət qutarıb müharibə dayansa, biz yenə də o alçaqların qabağında alçalmış vəziyyətdə qalacağıq. Zakir Həsənov, səni ant verirəm o şəhidlərin ruhuna, hansı ki o gecə orada onlar şəhid oldular. Onların qisası alınmalıdır. Necə lazım da alınmalıdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yaralanlarımıza Allahdan şəfa diləyirəm. Müharibədir. Müharibədə heç vaxtı itkisiz olmur. Bütün valideynlərinə başsağlığı verirəm. Zakir Həsənov, bu şəhidlərin qanı yerdə qalmamalıdır. Bəlkə sizin üçün elə belə adi bir şey gəlir. Bunları 18 yaşına kimi necə böyüdüb bu bədbəxt insanlar? Necə zülümlərdən böyüdüb, böyüdüb, gəti həddi buluğa çatanda da bunları qurban verir. Düzdür, vətən qurbansız olmur. Ancaq buna bir son qoymaq lazımdır. Əlimizə şans düşüb, bütün sərhəd boyu biz irəlləməliyik. Nə Rusu, Rus kimdir? O boyda Çeçenistan Rusan Bey'den okuyurdu. Nere biz Çeçenlerden balacayık mı? Prost'un sadece olarak bir tane yaxşı komandir lazımdı. Qabağa düşsün geçsin. Emirini versin. Neçə ki elinde şans var. Onsuz da siz müdafaa naziri olandan hele bir defa da olsun bir yaxşı iş görmemişsiniz. Ancak bu size bir şansdır. Qoy sizi həbs eləsinlər, qoy sizə cinayət işi qaldırsınlar. O silahlardan istifadə eləyin. Birbaşa Yerevanı bombalayın. Xan kəndini bombalayın, Şuşanı bombalayın. Biz hətta Yerevanı gözümüzün altına alıb Yerevana girməliyik. O torpaqlar bizimdir. Şərəfsiz duruşlar bizim əlimizdən alıb veriblər. Yenə də biz bugünkü gün Rusların qucağında otururuq. Bütün Azərbaycanı satdılar, qutardılar, ona buna verə verə. Bundan böyük bir şans mümkündür. Mən bütün gecəni səhərə kimi mənim telefonum susmuyor. Dünyanın elə bir yerindən olmayıb ki, bana zəhlər gəlməsin. Adicə Bakının özündə, Sumqayıtda, Azərbaycanın bölgələrində bütün vətənpərvər oğullar hamısı tovuza gəlmək istəyirlər. Vuruşmaq istəyirlər. Mən onların qarşısını hələlik almışam, müvəqqəti də olsa. Mən onlara demişəm ki, ordumuz öz işini görür. Ancaq ordunun yanında biz olmalıyıq.
Hansı ki o peşekar dövüşçülerimiz var, bizim gazilerimiz var. Ben sizden bir tane kayışım var. Bu könüllü desteni silahlandırın. Koy biz sözümüzü deyek kurtarak. Da besti. Da besti bu. Ne kadar biz alçadılmış harekette yaşayacak. Hansı da dığaların elinde. Kimdi dığalar? Ha, vicdan hakkı dilerim yavıyla çıkardarım onları. Nece oldu ki Zakir Hasanov? Biz kuş tüfenginden o kentlerde insanlar koymamıştık kalmağa. Hamsı bu könüller lağv olunandan sonra Ermeniler kayıtlar geldiler yaşamağa. Sizler ona şarait yarattınız. Bağlanan yollar açtırdınız. Biz hazırız. Biz könüllüler. Bize destek verin. Bu acizliğe, bu biyaburçuluğa bir son koymalıyız. Zakir Hasanov, bu senin son şansındı. Sen Azerbaycan'ın kahramanlığına çevirebilirsen, o silahlardan istifade ele. O paratta gösterdiğin silahlardan istifade ele. Yoksa o silahlar bugün istifade olunmursa, xeyirdim onu alıp cehamata gösterirsiniz, bizim böyle silahlarımız var. Eğer laf yukarıda oturanlara, başta oturanlara deyirəm, bizim kişilikten, mənlikten, qeyrətdən danışmağa haqqımız yoxdur. Gör kimin əlində, bir dığanın əlində biz aciz qalmışıq. Kim ermənilər? İndi bəlkə siz ermənilər tanımırsınız. Ancaq biz uşaqlıqdan onların içində böyümüşük. Onların nəyə qadir olduğunu bilirik. Sizdən xahiş edirəm. Zakir Hasanov. Biz könüllülər hazırıq. Rəsmi qaydada. Mən demirəm parakəndə gəl silah paylə yox. Rəsmi qaydada. Dövlət səviyyəsində. Mən o vaxtlarda deyirdim ki, biz partizan ordusu yaratmalıyıq. Biz partizan dəstələri Şuşaya girməliyik, Xan kəndində gəzməliyik, Yerevanda gəzməliyik. Ermənilər bilməmə, ermənilər gecələrdə qorxularından çölə çıxmamalıdırlar ki, bunlar haradasa buralarda peydah olacaqlar. Biz sizin əmrinizi gözləyirik. Biz hazırıq. Və bütün nə qədər bana zəng eləyənlər, hamınızın qarşınızda baş əyirəm. Belə vətənpərvər oğulları olan, belə qeyrətli oğulları olanın torpağı işğal altında olarmı? Bəsdirin. Bu nə elədiniz indiyə kimi eləksin, bəsdiniz. Ha, buna bir son qoymaq lazımdır. Mən bütün Azərbaycanı, bütün gənclərimizi Qarabağ uğrunda savaşa çağırıram. Ha vaxt lazım olsa mən canlı yayıma çıxıb sizə müraciət edəcəm. Öpürəm hamınızı, bağrıma basıram. Diqqətinizə görə çox sağ olun.